Milli destek pisti. Bak işte buraya kadar beton elemişim. Buraya kadar elemişim. Oraya elemişim. Oraya taştı. Asmak taştı. Elememiş. Asmak olur da. He ola. Betonu buraya elemişim. Bak buraya kadar. Oradan evine çatıramamışım. Allah Allah. Taştı. Taştı mı? Orada taştı. Bura beton. Bak buraya kadar betondu. Buradan öyle taştı. Taştı bak. Taştı. Allah aşkına taştı. Bir de çıkır uşağı yiyir. Bak böyle bir vaziyette yaşayan ailenin sosyal yardımı kesmeyi. Bərdə rayonu Ləh kəndindən olan bu ailənin 9 nəfər üzvü var. Ailənin nənəsi Abbasova Pərvanə deyir ki, 9 nəfərlə bir otaqlı olan yarım tikilidə yaşayırlar. Artıq neçə müddətdir ki, onlara verilən ünvanlı sosial yardım da dayandırılıb. Başqa heç yerdən gəlirləri olmayan ailə, aidiyyəti qurumların onlara kömək etməsini istəyir. Əziz və dəyərli dostlar, bu günləri biz Bərdə rayonunun Ləh kəndində, bak gördüyünüz belə bir şəraiti görmək olacaq. Belə bir şəraiti yaşayan 5 uşaqlı ailənin vəziyyətlə bağlı məlumat verəcəyik. İlk öncə sizdən hər birinizdən videonu bəyənib, buraya yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bu ailənin problemini istimalləşdirmiş olursunuz. Ən azından gücünüz köməkli etməyə çatmasa belə bunu etsəz. Böyle bir köməkli etmiş olursunuz. Mən müstəqil jurnalist Xəyyam Salmanzadə. Sizin de problemleriniz varsa bizimle əlaqə saxlayın. 050-210-27-35. Zəhmət olma sözünüzü təqdim edin anam. Mən Abbasova Pərvanə Arzuman kızı. Məhərəmin anasıyam. Bərdə rayonunun? Ləh kəndi. Ləh kəndi. Telefon nömrənizi deyin. 051-383-95-71. Aha. Bu 5 uşaqların problemi çoxdur, sosialla bağlı. Oğlunuzun uşaqlardır. Bəli, oğlum, nəvələr. Bu daxmada yaşayırlar. Hə, hə. Cəmiyyət olmasa belə səhər. Biz hamımız bunlarla bir yerdə yaşayırıq. Sosial. Cəmiyyət olmasa gəl yanına. Hə. Bunların sosialında problem, sosial düzəldə bilmirlər, sosial ala bilmirlər, vəziyyətləri kəsilmir. İmkan da budur. Yoldaşım bir otaqdır. Bir otaq. 7 nəfər bir otaqda yaşayır. 9 nəfər. Yoldaşım da xəstədir, hə, laldır. Yoldaşınız. Kömək eləyə bilmirəm. Hə, mən də anayım. Vallahi elə orada burada qavaqlar qabıyırdım, gedirdim. İndi pandemiyadır, heç ara çıxa bilmirəm. Sosial düzəldə bilmirəm. Qurban olum, xahiş edirəm, kömək eləyim onun sosialını. Nə qədər pensiyalı yoldaşınız? 110 manat pensiyalı. 110 manatdan hamınız dolar. Hamınız, Allah hamd olsun. 9 nəfər 110 manat. Allah hamd olsun, hə. O bu kömək eləyir, şəxsin, imkan o namaz qıranlar zadlar kömək eləmişdi. Sağ olsun, pandemiyada. İndi mən bir dənə xahiş edirəm, bunun heç olmasa sosialını düzəltməyə bizə kömək eləyin, yardım eləyin. Əvvəllər alırlar sosialını? Alırdılar, hə. İndi sonra kəsiblər. Vaxtı bitir, hə, indi kəsilibdir, indi düzəldə bilmirəm, imkan yox. Nə deyib düzəltmirlər? Deyirlər ki, gərək adına işıq ola, qaz ola, onun da heç nəyə yoxdur adına, mənim adıma. Mən də bir ayda düzəltmişəm işığı, deyir gərək 3-4 ay gözləyəsən. 4 ay aşısız qalmalısan ki. 7 uşaq 4 ayda nə yesin sənə qurban olum. Qabaq gedirdim, gətir, toylara gedirdim, qav yürüdüm, gətirdim. İndi toy yox, yas yox. Evdən çölə çıxmaq olmur, pandemiyadır, 110 manat, valla bizə çatmır, Allah da çatmır. Valla çatıb dolanmaq olmur, çətindir. Heç olmasa sosialını düzəltsinlər. Heç nə istəmirəm, elə özləri görür də vəziyyəti. Bir dənə o sosialını qurban olum, onu kömək eləsinlər, düzəldim. Vəziyyət öz-öz görsün, ta burada deməyə nə yer var. Uşaqlar məktəbə gedib eləyir. Gedirlər, deyir burada yaxın yeri, çətinliklə valla. Biri bunu geyinir, soyunur, gəlir, bu geyinir, gedir, bu da xəstəyə yanıb. Biz zulümlə, qələm dəftər Allah gedib orada bu dişliyi alıb yola salırım. Yoxdur sosiallarda da, heç nələr yox. Bu daxmada yaşayırlar. Bəli. Bir otaqlıda. Bəli. Hamınız 9 nəfər bir evdə yaşayırsınız. Bəli, bəli. Bak belə bir evde yaşayırlar. Belə bir evde yaşayıram. Bak. Onu da mən özüm eləmişəm. Bak görürsünüz. Yani hava özüm yoxdur. Orada yatır. Ayaq. 5 uşaqlar orada yatır. Bəli, yağış yağır. Tamam, yoldaşım burada yatır valla, mən burada yatıram. Çətinlikdir, yata bilmirik, dura bilmirik. O da qaynan gəlir, onda yatır. Yağış yağır, evə yağır, işi bir yox. Ora yağır, bak, yuxarı yağır. Sosialı düzəlmiş olsa özü yazıq, hər şeyini eləyər. Allah hamd olsun. Quran hamd olsun, bak vəziyyət budur. İş yoxdur, qabaqçı kimi iş də yoxdur ki, mən də gedəm işləyəm, heç olmasa gətirəm, kömək eləyəm. Bir rayonun zirai hükümetinizde ne var ki? Xeyr, xeyr, heç kim işlemiyor. Yağış, yağış, papalı koyulur. Divanı çekilir, kuyuzu koyulur. Demişik, değil mi? Ha, yani oradan yağış yağır. Ha, yağır. Yatanda Allah gece durup yağıp vanına koyulur, baklarının üstüne. Aha. Çetin yaşıyor. İmkanını kömeleyen bir şahslardan. Kömeylesinler, Allah arkasında dursun. Sosyalını düzeltmeye, ne bileyim kimin gülbü neye çatır.
kömək eləsin, yazıqdır. Bu da bir tərəfə çıxsın, balaları yazıq. Mən burada Bərdər rayon icra hakimiyyətinin başçısı cənab Vidadə İsayev və Əmək və Əhalinin Sosial Müdafiəsi naziri cənab Sahib Babayevə müraciət edirəm və xahiş edirəm, nə olar, övladlarınızın da yaşayışlarına baxın, bəs bahələrin də yaşayışlarına baxın, onlara kömək edin, dəstək edin. Vəziyyət pistir, bax, bura qədər beton eləmişəm, bura qədər eləmişəm, onu eləməmişəm, ona daşdı, aç bax, daşdı, eləməmişəm. Açmaq olur da? Hə, olar, betonu bura eləmişəm, bax, bura qədər, oradan evə çatıramamışam, Allah Allah, daşdı, daşdı, daşdı. Ora daşdı, bura beton, bax, bura qədər betondur, burada mənə daşdı, bax. Allah haqqı qaçdı, bir də çıxır, uşağı yiyir, quramı. Bax, belə bir vəziyyətdə yaşayan ailənin sosial yardımı kəsmək, məncə... Yox, vaxtı bitir, kəsilmir. Yəni, dayandırmaq da davam elətdirməmək, ən azına verməmək, ən azına insafsızlıqdır. Bilirsiniz, almaz, insanları bu vəziyyətdə salmayın. 21-ci əsrdə biz erməniləri gətirib da paxlava yedizdirən məmurlarımız var bizim. Nə olar ki, bu ailədə... Paxlava istəmir sizdən, elə haqqını istəyir, sosial yardım istəyir. Heç olmasa, sosial yardım, yani, imkanı olacaq istəyir. Nəsə olur, özünüzünkü pensiyasını tez düzəldə bilirsiniz, özünüzünkü sosial yardımı tez düzəldə bilirsiniz. Bax, belə bir vəziyyətdə daşın üstə yaşayan ailəni sosial yardımını düzəltmirsiniz. Heç olmasa, sosialını düzəltsin, sosialını. Heç olmasa, hər uşağa bir 100 manat alsın, 5 manat. Cəhənnəm, bir təri dolansın, Allah'a and olsun, makaron, su. Quran and olsun, ayda bir dəfə ət alanda mənim işim olanda Allah'ım olmayan deyil, Allah and olsun. Axı sən nə vaxt adamısın? Nə bilmə, Allah haqqı heç bilməm. Quran and olsun, yanıma çıxın. Yem makaron yiyib, qazanda da Allah and olsun. Qazanda makaron. Ağlamaq olmasın, yanıma yoxdur, Quran and olsun çətindir. Sosial olsa gəlmə özünü bitməliyir. Qazanda da, makaron verir, çıxın. Var qazanda, hə, Quran and olsun, deyil, gəlsin, çıxın. Allah and olsun. Uşağa nə qədər makaron verir, Allah haqqı, gündə yazıqlar, makaron var. Bə, bu uşaq nə vaxtdır, nənə kalpasa Quran and olsun, nənə kalfasız asket girəm. O da gelir bir gün əfəb, bir madım, iki madım olanda Allah'ım sonra deyim, yazıqdır uşaq. Karantin altında yeni namaz qılanmaz. Yoldaşım xəstə, işləyə bilmir. Bax, Quran axı, mədəsə şiş, abdest lazımdır ürəyinlə. Neyini, olar heç, o yoldaşım heç. Bunların köməkləsinlər, heç olmasa sosialını düzəldə. Quran and olsun, uşaqın ayaqqabı yox, özümün ayaqqabı yox. Yəni uşaqların ayaqsız qalır, Quran and olsun bir ayaqqabı yox, tamısı deyil, şəhətlə gedir camatın içində. Yəni paltarı yox Aysu, neçə yaşın var Aysu? 7. Nə istəyirsən, ən çox istədiyin nədir? Nə istəyirsən, nəyini olsun, nənəm qurma? Yəni, uşaqlar istəyirsən, bizə də üzülsən. Nəyini olsun? Bizə də üzülsən, bizə də üzülsən. Paltar istəyirsən, ayaqqabı istəyirsən, nə istəyirsən? Nə istəyirsən, ha? Denən də, denən, utanma, denən. Yəni, gecə durulacaq. Hər vaxt, əziz və dəyərli dostlar, hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Ən azından gücünüz buna çatır və video istimaləşərsə ailənin problemi həll olmuş olar. Bu, bizim hər birimizdən asılıdır. Mən müstəqil jurnalist Xəyyam Salmanzadə, sizinlə problemləriniz varsa bizimlə bölüşə bilərsiniz. 050-210-27-35. Təşəkkür edirəm. Allah kömək. Allah kömək.